Neftçalar rayonunun Cəngan kəndi ərazisində Kürt çayında 2007-ci il təvəllüdlü Əhmədov Siyasət Elşadoğlu, 2005-ci il təvəllüdlü Əhmədov Elşən Elşadoğlu və 2007-ci il təvəllüdlü Məlikov Teymur Seymuroğlunun batması ilə əlaqədar aparılan axtarış işləri yekunlaşıb. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, həyata keçirilən çevik və təxirə salınmaz tədbirlər nəticəsində iyunun 16-sında axşam saatlarında batan 3 nəfər yeniyetmənin meyidi dalğıc xilas edicilər tərəfindən tapılaraq çıxarılıb və adiyyatı üzrə təhvil verilib. Xaçmaz rayonunda yol nəqliyyat hadisəsi baş verib. Hadisə Gəndob Yalama yolunun Xudat şəhər ərazisindən keçən hissəsində qeydə alınıb. İki nəqliyyat vasitəsinin toqquşması nəticəsində iki qadın və bir kişi xəsarət alıb. Onlar Xaçmaz Mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırmalar davam etdirilir.